Dünən sosial şəbəkələrdə yayılan agresiv görüntülər böyük rezonans doğurdu. Yeniyetməyə qarşı bu fakt artıq hüquq mühafizə orqanlarının nəzarətinə götürülüb və faktla bağlı cinayət işi açılıb. Belə agresiyanın səbəbləri nədir? Niyə belə faktlar daha çox sosiallaşdırılmağa çalışılır? Suallarımızı media eksperti Müşfiq Ələsgərli cavablandırır. Hoş gördük sizi Müşfiq müəllim. Hoş gördük. Müşfiq müəllim, öncə bundan başlayaq. Bax, son vaxtlar baş verən belə agresiyaların səbəbi nədir? Və burada valideynlərin və məktəbin rolu nə qədərdir? Təşəkkür edirəm. Öncə onu deyim ki, göstərilən hadisə çox ağır bir hadisədir və hesab edirəm ki, hər kəs elə mənim kimi onun təəssüratı altındadır. Adam bu məqamda obyektiv söz deməkdə, reallıqları nəzərə almaqda biraz çətinləşir və bunu hər kəs nəzərə almalıdır. Atağım, öncə onu qeyd edeyim ki, baş verən hadisədə bir mənalı şəkildə günahı bir nəfərin üzərinə yıxmaq mümkün deyil. Mənə belə gəlir ki, burada cəmiyyətin müxtəlif institutlarının günahı var ki, hər kəs öz işini görsə, vəziyyət də bu yerə gəlib çıxmaz. Ona görə burada əlbəttə valideynin də günahı var, cəmiyyətin də günahı var, təhsil sistemində günahı var, eyni zamanda sosial şəbəkələrin də günahı var və bizim hər gün efirlərdən gördüklərimizin də hər birinin paralel şəkildə günahları var və buna görə da mənə belə gəlir ki, burada biz bunların hər biri haqqında ayrı-ayrılıqda müzakirə olunmalıdır və hər biri haqqında bir tədbir görülməlidir. Müşfiq müəllim, elə yeri gəlmişkən sosial şəbəkələrdən danışdıq. Mənə elə gəlir ki, ən böyük belə deyək də, problem məhz sosial şəbəkələrdədir. Nəyə görə məhz belə faktları daha çox sosiallaşdırmağa meyil edirlər insanlar? Biz xatırlıq, bu çox incə bir nüansdır. Biz indi işin, biz media adamlarıyıq, ona görə çalışırıq ki, işin media tərəfini gətirək gündəmə. Yəni, bunun üzərində fokuslaşırsa, bu məsələ biraz aydınlıq gətirək, amma bizim sosial şəbəkələr və media üzərində müzakirə açmağımız, dediyim kimi, o digər komponentləri inkar etmir, onların hər birinin məsuliyyəti var və onları da o sahənin mütəxəssisləri, adamları müzakirə etməlidirlər. Mütləq olmalıdır bu müzakirə, çünki eyni hadisədən heç kəs sığortalamayıb. Hər birimizin başına gələr. Bu tərəfdə yaxud da ki, digər tərəfdə olmağımızdan asılı olmayaraq. Gəlir bu məsələlərin niyə sosiallaşdırması üzərinə. Bilirsiniz, burada biz bəzən media adamları müzakirə edirik ki, bu hadisələri bu cür sosiallaşdırma, bu cür ictimailəşdirmək olmaz. Bəzən insanlar onun mahiyyətini düzgün başa düşmür. Şəxsən mənim özümə də sual verirlər ki, və haqlı da deyirlər. Tutaq ki, məsələn, bu hadisə nə vaxt baş verib? İndi biri deyir 2023-cü ildə, biri deyir 2022-ci ildə. Olsun 3 ay əvvəl. Tutaq ki, bu 3 ay ərzində biz bundan xəbərimiz yoxudur ki, düzdür. Yəni, məsələ ictimailəşməsə, biz də ondan xəbər tutmaq və bunun haqqında da tədbir görməyə çalışmarıq, düzdür mü? Yəni, o baxımdan mütləq şəkildə problem varsa, problem ictimailəşdirilməlidir. Yəni, zatən medianın işi ondan ibarətdir, sosial şəbəkələrində işi ondan ibarətdir ki, biz baş vermiş hadisələr, real problemlər barədə, belə deyək ki, həyəcan siqnalı çalaq, o problem ictimailəşsin və əlaqədar qurumlar da o problemin aradan qaldırması üçün çalışsın. Amma problem nədədir? Yəni, biz auditoriya düzgün başa düşsün, biz problemi ictimailəşdirilməlidir. İctimailəşdirməyin demirik. Problem zaten varsa bu ictimailəşdirmədir. Amma məsələ oradadır ki, problemi necə ictimailəşdirirsən? Onu necə cəmiyyətə çatdırırsan? Sən bu cəmiyyətə çatdıranda bunu, sən o problemin aradan qaldırılması üçün çalışırsan, yoxsa o problem ətrafında, belə deyək ki, o dırnaq arası desək, like toplamağa, tərəfdar toplamağa çalışırsan. Bax, problem buradadır. Yəni, bizim vurğulamaq istədiyimiz məqam bundan ibarətdir. Biz dəfələrlə deyirik ki, tutaq ki, zorakılığa məruz qalmış, yaxud da ki, üzr istəyirəm, dəqiq ifadə belə gedir. Yəni, cinayəti törətmiş, yaxud da ki, cinayəti qurbanı olmuş şəxs haqqında, əgər o yetkinlik yaşına çatmayıbsa, o şəxslərin üz cizgilərinin göstərilməsidir. Orada o prosesin özünün detallı təsvirləridir. Bunlar olmaz. Yəni, bunu verməyək, uşağın adını verməyək. Tutaq ki, həmin insanlar indi yetkinlik yaşına çatmamış insanlardır. Sabah bunlar normal cəmiyyətə adaptasiya olmağı istəyəcəklər. Bu hadisə ötüb keçəcək. Amma həmin onun ki, haqqında bu informasiyalar düşür onlayn resurslara və onlayn resurslarda hər yerdə həmişə əl çatandır. Yəni, sabah bu adam bir cəmiyyətdə olanda, kimsə onun haqqında internetdə axtarış aparanda bütün bu faktlar çıxacaq ortalığa. Hələ Allah eləməsin, daha ağır məsələlər çıxa bilərdi ortalığa. Və bunu görəndə o insanların artıq cəmiyyətə, normal cəmiyyətə adaptasiya olunmasında problem yaranır. Bax, biz bunu deyirik ki,
Bəli ki, hadisənin əyəm yetkinlik yaşına çatmayanlarla bağlıdırsa, yaxud da ki, digər məsələrsə, bunlarda müəyyən qədər standartlar var. O standartlar gözləməklə, əlbəttə ki, problemi ictimailəşdirmək lazımdır. Təkrardan qeyd edirəm, əyəm bu məsələ ictimailəşməsiydi, biz heç birimiz ondan necə ki, 3 aydır xəbərimiz yoxdur, bəlkə də 3 ildə xəbərimiz olmayacaqdır, qalacaqdır. Ona görə, məsələnin baş verməsinin ictimailəşdirilməsi yox, onun necə ictimailəşdirilməsi problemdir. Bax, məsələ bunun üzərində qurulur və nəzərə almaq lazımdır ki, əyəm, bugün biz yanlış formada onu təqdim eləyiriksə, o cinayət əməllərinin detallarını veririksə, orada açıqlayırsə, bu başqaları üçün də bir təşviq edici amilə çevrilir. Hatta xanım, diqqət yetirdisə, orada o hərəkəti törədən uşağın hərəkətinə baxsaz, inanız ki, mən götürüb paralel aparmaq istəyirəm, onu son dövrlərdə bizim, belə deyək ki, baxdığımız yaxud da ki, baxmaq istəmədiyimiz, sadəcə nəyə görəsə məcburam baxdığımız filmlərdə. Gəlin baxaq bizim filmlərə. O uşaq özünü orada hansısa bir rola bənzətməyə çağırırdı. Güya ki, qarşısındakını cəzalandırır, bunu sosial şəbəkədə çəkir, yayır və belə deyək ki, bir imic qazanır burada. Baxın, yəni o cür surətlər, o cür obrazlar bizim son vaxtlar çəkilən adamın film deməyə də dili gəlmir. Yəni filmlərlə doludur. Baxın, bizim filmləri nə göstərirlər? Ailə mübahisələri, üzr istəyirəm, indiki filmlərdə baxanda o gəlin qaynana münasibətlərinə, bu gəlin qaynana yox, sanki iki böyük bir rəqib düşmən diyanıb üz-üzə və bu dəqiqə bir-birini parçalamağa hazır. Belə film mi olar? Biz nəyi təbliğ edirik? Yəni, bu filmin, ədəbiyyatın, medianın mahiyyəti nədən ibarətdir? Yəni, hadisəni olduğu kimi çatdırmaq yox, hadisəni insanların arzu elədiyi formada və insanların görmək olduğu və insanların nümunə götürəcəyi formada çatdırmaqdan ibarətdir. Yoxsa hər kəs bilir də, münaqişə həmişə olub, ölüm də həmişə olub, itim həmişə də olub. Amma bunu biz bu formada çəkib göstərəndə, inanc ki, indi deyirlər ki, məsələn, boşanmaların sayı çoxdur, tutaq ki, ailə daxili o məişət zorakılıqları artıb, qətil hadisələri artıb və s. Hardan nümunə götürürlər onlar? Sosial şəbəkələrdə mən yeganə bir nümunə göstərə bilərəm sizə ki, məsələn, bu dünyada aparmış tədqiqatdır, bilirsiniz, son vaxtlar ən ciddi bəlalardan biri də intiharların artmasıdır. Yəni, 100% artım gedir. Orada bir neçə səbəb göstərirlər, 3-4-5 səbəb göstərirlər, amma bütün o 3-4 səbəbin arasında bir nömrəli götürürlər sosial şəbəkələr. Çünki sosial şəbəkələrdə intihar bir sanki çıxış yolu kimi təbliğ olunur, belə deyək ki, təşviq olunur. İntiharın formaları göstərilir. Bax, intiharın əvvəllər, məsələn, bir variant deyilsə, sən indi 10 variantda özünə intihar edə bilərsən, suiqəst edə bilərsən, bu detaldır və s. Bütün bunları göstərəndən sonra zəif iradəsi olan, yaxud da ki, hələ əqidəsi, şuuru formalaşmamış insanlar onlardan nümunə götürüb baxarlar. İndiki hadisələrdə baxanda da belədir. Bilirsiniz, bax, indi biz sosial şəbəkələrdə bugün əm onların verilən məsələlərin kontent analizinə baxaq. Nə edirlər? Kim orada faktı qınayır? Kimi qınayır? Hər kəs çalışır ki, sadəcə götürsün bunu təqdim etsin. Yaxşı təqdim etdim, bunun altında sənin şərhin hardadır? Məsələn, Xatir xan, biz özümüz də indi uşaq olanda, cavan olanda gedirdik. Yəni, həmişə bu məktəblərdə, müəssisələrdə, yaxud da ki, hərbi xidmətdə, yaxud da ki, hərsə olub. Bu, belə deyək ki, zorakılıq əlamətləri olub və bu dünyanın hər yerində olub. Yəni, məsələ oradadır. Bizə evdə nə aşılayırdılar? Məsələn, də valideynlərimiz nə aşılayır, deyəməli. Əvvələ zorakılıq eləməyin. Zorakılıq eləyəndə ən azı özünə münasib adamlarla. Və deyirdilər ki, özündən, belə deyək, cəmiyyətdə bir qınaq vardır, özündən zəif adama əm sən əl qaldırırsansa, ona zorakılıq eləyirsənsə, bu özü eybə çevrilirdi. Yəni, artıq sənin o, belə deyək ki, zorakılığa məruz qoyduğun adam yox, sənin özün qınaq obyektinə çevrilirdin ki, sən niyə bu hadisən? Onsuz da o zəifdir, onsuz da onun müqamət göstərmək imkanısa, ona köməkli göstərmək əvvəzinə, belə deyək ki, özün zorakılıq eləyirsən. Və ən dəhşətlisi nədir? Bizə həmişə təbliğ olunurdu ki, yəni ən azı görəndə ki, gücsüz adam hansısa güclü bir zorakı insan tərəfindən belə deyək ki, təzyiqə məruz qalırsa, biz nə edirdik? Dərhal onun müdafiəsinə çevrilirdi. Əyəm sən zəifin müdafiəsində durmurdunsa, sən özün çevrilirdin qınaq obyektinə. Bax belə. Amma gəlin baxaq dünənki o yayılmış sujetlərə, baxaq orada nələr baş verir. Bu zorakılığı törədən bir tərəfdir. Yəni, bunun indi biz danışarıq, onun haqqında mütləq hüquqi məsuliyyət götürülməlidir, olmalıdır. Amma o çəkəndə bir nəfərdə durub çəkir. Deməli, o çəkən adam o soyuqqanlığı göstərsə, deməli, o özü də həmin prosesin iştirakçısı və ən azı onun qədər qəddar bir adamdır. Ən dəhşətçisi nədir?
Adam burada bir nəfər zorakılıq göstərir. Biri çəkir, digər qarşı tərəfdə yalvarır. Siz fikir verirsinizmi? Orada kişi xeylaqları var. Bəli. Oğlanlar var, kənarda gəzişirlər. Bir adam müdaxilə etmir ki, ay bala, nə baş verir burada? Niyə bu zəifi siz bu vəziyyətə salırsınız? Və ən dəhşətlisi nədir? Bütün bunları bizdə sosial şəbəkələrdə müzakirə etdilərmi? Yox, bax, söhbət ondan gedir. Biz əyəm, belə deyək ki, bir hadisə baş veribsə, bizim etik kodeksimiz bunu tələb eləyir media işçiləri olaraq. Biz onun əvvəlcə çalışaq ki, o uşağın ad soyadını, belə deyək ki, ən azı zorakılığa məruz qalan ad soyadını verməyək, ünvanını verməyək, bu sabah o vəziyyətə, belə deyək ki, düşən çatılmasın. İkincisi, mütləq şərhlərimizi qeyd etməliyik ki, bu pis hadisədir, bu lənətlənmiş bir hadisədir, qınanmalıdır və s. Amma bunu qoyuruq, bu bir qalır bir kənarda, adamlar nə işinə məşğullar, kim daha tez başqasından, belə deyək ki, paylaşacaq, daha çox baxış yığacaq və bu dəhşətli bir şeydir. Hatta bir element deyil ki, bax, bundan elə bir həftə keçməyib üzərindən, biz başqa bir dəhşətli hadisənin, o Əhmədin Törətdə qətl hadisəsinin şahidi olduq. Adam götürüb telefonu hay-həşir salmaqdansan, qonşusan, bir qapını döy, belə deyək ki, polisi çağırmışam, gəlir, qaç deyibən, yaxud da ki, bir müdaxilə etməkdən neynir? Götürür soyuqqanlı şəkildə, şəkli çəkir və paylaşır. Bu ikinci qətl hadisəsinin baş verməsinə səbəb olur. Əlbəttə. Bax, problemin kökü ondadır. Nəysə, qaydaq söhbətimizi, yəni o məntiqi sonluq verək ki, hadisənin ictimailəşdirilməsi qəbahət deyil, sadəcə onu necə, nə formada ictimailəşdirməkdə qüsurlar var, o qüsurlar aradan qaldırılmalıdır. Bəli, siz də Müşfiq müəllim qeyd elədiniz ki, burada bu belə halların yayılmasında məhz sosial şəbəkələrin böyük rolu var. Sosial şəbəkələrdə yayılan, qınanmayan faktlar yenidən cəmiyyətdə bu kimi halların təkrarlanmasına gətirib çıxarır. Ümumiyyətlə, biz bir çox söhbətlərimizdə bu məsələyə toxunmuşduq. Sosial şəbəkələrdə bütün bunlara nəzarət edən bir qurum olmalıdırmı? Və yaxud bu xarici ölkələrdə bu necə tənzimlənir bu hallar? Yoxsa ümumiyyətlə tənzimlənmirmi? Əvvəla tənzimlənir. Birincisi, o sosial şəbəkələrin öz adminləri tərəfindən tənzimlənmələr mövcuddur ki, orada qanlı-qadalı hadisələrdir, ondan sonrasına, belə deyək ki, bu cür qanun pozuntularına müşahidə olan görüntülərin verilməsi. Birincisi, onların, siz əm sosial şəbəkələrdə daxil olsanız, baxarsınız orada ki, o istifadə qaydaları var, qaydaları göstərib ki, bu olmaz. Amma əvvəla onlar özləri saxlamalılar. İkincisi, olmursa, cəmiyyət tərəfindən, o sosial şəbəkə istifadəçilər tərəfindən onlara şikayət verilməlidir, onlar bloklanmalıdır ki, bu daha geniş şəkildə yayılmasın. Amma indiki halda bu administratorların, belə deyək ki, bir balaca nəzarətindən çıxır. Niyə görə? Çünki paylaşan bir nəfər deyil, iki nəfər deyil, çoxlu sayda. Yəni, biz baxırıq ki, hətta bizim yetkinlik yaşına çatmış insanlarda, şuuru başında olan adamlarda bu paylaşımlarda fəal şəkildə iştirak edir. Bu məsələn bir tərəfi. İkinci tərəfi çox maraqlıdır. Bu indi bizim bugünkü söhbətimizin çatdıra bilməyəcəyəm, amma mən qısa demək istəyirəm. Xatırlam, çox vaxt deyirlər ki, güya sosial şəbəkələrdə tənzimləyici addımların atılması bu ifadə azallığına ziddir, güya onu bizim üçün deyirlər. Özləri əslində çox ciddi şəkildə tənzimləyirlər. Biz qərb ölkələrinə baxsaq, artıq Almaniyada olsun, Fransada olsun, ABŞ-da olsun, sonra elə bizim qardaş Türkiyədə olsun, artıq bir çox qanunlar qəbul olunub ki, sosial şəbəkələrdə bu cür tənzimləmə ilə bağlı addımlar atılmalıdır, qanunlar qəbul olunmalıdır və bu proseslər nəzərdə götürməlidir. Bu vacibdir, niyə görə? Bax, mən birdən o nüansı çatdırım, oradan keçə gedə bilirsiniz. Hal-hazırda, bilirsiniz, məsələn, Türkiyə qanun qəbul elədi bu sosial şəbəkələrlə bağlı. Orada nə göstərilir? Hər hansı bir sosial şəbəkənin istifadəçilərin sayı 1 milyon nəfəri keçirsə, onlar həmin ölkədə özlərinin yerli nümayəndələrini açmalıdırlar. Bu niyə lazımdır? Çünki bax, bugün biz bir var götürək buradan şikayət yazaq bu hadisə barəsində, bu gedə nə bilim hansısa bir adada oturmuş administrator baxa. Bir də var ki, tutaq ki, Azərbaycanda bunun nümayəndəliyi var, oturub filan yerdə, yazanda gördün gec reaksiya oldu, götürüb zəng vurursan, zəng vurmadı, getib qapısını döyürsən ki, bax, belə bir məsələ baş verib, sən dərhal buna reaksiya verməsən. Çox təəssüf ki, bizdə adını belə bəhanə qoyublar ki, güya hələ burada istifadəçi sayılar çox deyil. Ondan sonra müəyyən bir kütləvi informasiya, belə deyək ki, istifadəçi sayı toplaşmalıdır ki, sonra onlar özlərinin yerli nümayəndələrini açmaq və s. Bunlar hamısı hesab edirəm ki, bəhanədir, vaxtı keçmiş məsələlərdir. Mütləq şəkildə də necə qonşu ölkələrdə, necə Avropanın aparıcı dövlətlərində varsa, artıq bizdə də müəyyən hüquqi ölçülər götürülməsi üçün bax addımlar atılmalıdır. Hüquqi addımlar atılması üçün də mütləq şəkildə bu sahədə bir qanunvericiliyin və tənzimləyici bir sənədin olması
zərurət vardır. Bəli, müşfiq mənim siz qeyd elədiniz ki, administrator tərəfindən hansısa məhdudiyyətlərin qoyulması vacibdir. Bəli, o qaydalarda var, bəli, daxilində görür. Və digər tərəfdən biz güc strukturlar və təhlükəsizlik orqanlarının nəzarətinə toxunsaq, yəni onlar nəzarət edə bilərlərmi sosial şəbəkələrə? Bir daha vurğulayıram ki, bizdə ayrı-ayrı, onlar indi nə edirlər, bizdə nə baş verdi Azərbaycanda? Adətən otururlar, onlar hər bir qurumun özünün monitoring qurumu vardır. O monitoring qrupu burada gedən məsələləri müşahidə edir və hal olarsa dərhal müdaxilə edirlər. Zaten biz dünən də bunu gördük. Yəni necə ki hadisə barədə məlumat çıxan kimi tutaq ki Daxili İşlər Nazirliyinin mətbuat xidməti durdu açıqlama verdi. Bəs götürmüşük prosesi nəzarətə və s. və ləhər. Amma bunların özünün o dərhal hadisəyə blok qoymaq ixtiyarı var mı? Bax, söhbət ondan gedir. Yəni, bunları bloklama, bunun haqqında məhz bu kontenti yaydığına görə cəzalandırma və s. Bunlar artıq başqa bir qanunvericiliklə belə deyək ki, tənzimləməlidir. Təəssüf ki, bizdə hələ bu sosial şəbəkələr, internetlə bağlı belə deyək ki, toplum bir qanunvericiliyi yoxdur. Əlbəttə kimsə deyə bilər ki, ayrı-ayrı qanunlarda var. Məsələn, informasiya, informasiyalaşdırma və informasiyanın qorunması haqqında qanunda müəyyən elementlər daxil olunub. Bəli, bu onlayn sferiyə var. Məsələn, cinayət məcəlləsində müəyyən dəyişikliklər edilib ki, orada tənzimləmə var. Amma bir var sən sosial şəbəkədə yayılan ayrı-ayrı elementlər üzrə hansısa qanuna dəyişiklik eləsən. Bir də var ki, toplam şəkildə bu cür ekstremal vəziyyətlərdə addım atmaq üçün hansı qurumun ixtiyarı var, nə kimi addımlar ata bilər, nələr edə bilər, bunların hamısını özündə əks etdirən mənə belə gəlir ki, bir tənzimləyici qanun olmasına zərurət vardır. Və vaxtımız varsa bir də bir detalı göstərmək istəyirəm. İndi son vaxtlar biz çox müraciət edirik. Burada təbii ki, paralel şəkildə maarifləndirmə işləri getməlidir və s. Amma çox təəssüf ki, indi müşahidə edirsən, adamların bir qismi var. Burada məsələn, Mətbuat Şurası çağırış elədi ki, bu cür detalları yaymayın. Durur, bunu da yayır. Amma özünün sosial şəbəkə hesabında durur, həmin o negativ və qınanan amili də orada yayır. Yəni, insanlarda belə bir şey var ki, sanki media başqadır, sosial şəbəkələr başqadır. Burada məhdud olan şeyi orada paylaşa bilərəm. Bu baxımdan hesab edirəm ki, o ictimai rəy liderləri, cəmiyyətdə nüfuzu olan şəxslər çağırış etməlidirlər və özləri də ən azı bu məsələlər riayət etməlidirlər ki, başqaları üçün də nümunə çevrilsinlər. Təşəkkür edirəm, Müşfiq mənim, çox sağ olun. Mən təşəkkür edirəm, sağ olun. Qonağın media eksperti Müşfiq Ələsgərli idi. Biz dünən sosial şəbəkələrdə yayılan aqressiv görüntüləri müzakirə etməyə çalışdıq. Orta gün isə bugünkü işini yekunlaşdırır. Görüşənədək.